Hoş gördük sizi. Bugünkü mevzumuz olacak salatlar. Gördüğünüz gibi bu güzel salatların şekillerini koymuşam. Lakin onları hazırlamağı size məsləhət görmürəm. Daha doğrusu onları bu cürə hazırlamağı size məsləhət görmürəm. Neden? Çünkü burada çoxlu mayonez var. Xama var. Mən size indi göstereceğim şekilde bu salatlardan istifadə etməyi həm necə deyim, dəbə uyğun, həm də canınıza sağlam bir şekilde olduğunu demək istəyirəm. Baxın, ürəyiniz istəyən sousu batırıb, məsələn, boş qabınıza nə qədər istəsəniz qoyursunuz, daha sonra sousdan da götürüb üstünə tökürsünüz. Bu limon və zeytinyağı ola bilər, bu xama ola bilər, bu mayonez ola bilər, amma herkesin öz isteğine göre. Mən istəyirəm mayonezle yiyirəm, sən istəyirsən xamayla yiyirsən. Veya başkası limonla yiyir, veya başkası ancaq yağla yiyir. Kim hasından istəsə ondan da qoyur boş qabına yiyir. Biri çuğunduru yemir, o biri yiyir. Biri göğərti yemir, o birisi yiyir. Baxın, belə düzdür ya yox. İndi bu dəbdir. Daha doğrusu dəbdir deyəndə ki, çoxdan dəb idi. Bizə indi gəlib çıxıb. Mən isə bir salat hazırlayıram. Yüngülvari. Heç nə siz indi baxarsınız, görərsiniz bu necə alınır. Tamını bilirəm ki, tamı yaxşı olacaq. Amma yenə də kimisi xoşlayır, kimisi xoşlamır. Mən buna vitaminli salat deyirəm, vitamin salatı deyirəm daha doğrusu. Bir qab götürürəm, onun dibine yağ sürtürəm. Biraz da su çiləmək olar. Yağ istəmirsinizsə, ora su da çiləyə. Bu bir dieta salatıdır. Bunu nə qədər yiyirsəniz, kökəlməzsiniz. Görkəmi də pis deyil, belə də özünüz üçün eləyirsiniz. Bunu süfrə üçün eləmirsiniz ki, qonaq gələcək, yəni. Bir kartof, iri kartof pişirirsiniz. Kök pişirirsiniz, çuğundur pişirirsiniz. Və duzlu xiyar lazımdır sizə. Daha burada heç bir şey lazım deyil. Yəni ki, bahalı bir şey deyil. Həm ucuzdur, həm mədəniz necə deyirlər dolacaq, həm canınıza xeyir olacaq. Çünki kökdür, çuğundurdur. Bunların mədə bağırsağa çox xeyri var. Duzlu xiyarı isə demirəm, onun da xeyri çoxdur. Kimin qəbizlik problemi var, kimin şəkər diabeti var. Bunların hamısı ona xeyirdir. Baxmayaraq ki, çuğundur burada şirindi, kök şirindi, kartof o da olmaz. Əgər şəkəriniz həddindən artıq çoxdursa, amma derman atırsınızsa onsuz da siz nəsə yiyirsiniz. Yediğiniz belə şeyler olsa daha yüngül olar. Daha yağlı pilav, qoyun ətiylə veya kebap veya day obusların adını çəkmirəm. Xaçdır, bozbaşdır vesaire. Gördüğünüz gibi kartofu çektim. İndi kartofu biraz tama getirmek için mayonez vurmayacağız. Neyniri? Xiyar, tuzlu xiyar çekirik rendeden. Ve onu yayırı kartofumuzun üstüne. Səliqəylə her yerine düşsün ki onun suyu kartofu dama getirsin, dadlandırsın. Çünkü kartofun ne yağı var, ne de sözün düzü duz, tuzla bir damcı serptim, tuz istiyor serptim ona çekende. Adətən biz belə eləyib, bura mayonez sıxırdı. İndi isə mayonezin əvəzinə tuzlu xiyar sıxırıq. Sıxırıq deyirəm, çəkirik rəndədən. Ardıca çuğundur gəlir. Çuğundur sizin, yenə deyirəm, qəbizlik problemi varsa, kolitiniz varsa, mədədə ağrı olursa çox xeyri bir şeydir. Gündə də olmasa, heç olmasa həftədə 3 dəfə çuğundur yesəniz, valla heç bir probleminiz qalmaz. Çünki indi nəsə insanlar çoxları qəbizlikdən şikayət edirlər.
O da düzgün qidalanmamaqdandır. Gün ərzində bir dəfə yeyirlər, ac qalırlar, işdən gəlirlər, nə gəldi, nə tapdılar. Yeyirlər, doldururlar qarınlarına, sonra da deyirlər ki, narahat oluruq, qaz olur, sancılar olur qarında, qəbizlik olur və s. və s. Deməli, çondur da çəkdik, onun üstünə də yenə də xiyar çəkib qoyuruq. Duzlu xiyar əlbəttə ki. Bu bir növ Sovet dövründə hazırlayardılar və mən özüm daha az hazırlamamışam. Selyodka patşubu deyərdilər. Daha sonra çevrildi oldu mimoza salatı. Yumurta da katıldı buna. Daha sonra ne bileyim Karalevski dediler, üstüne biraz peynir serptiler. Yani hem işe yediğimiz bir salattı, dondan dona girdi de bir defa böyle olup bir defa böyle olup ama hem işe ona böyle bolluca mayonez katılıp. Demirəm ki, evvelki mayonezler yaxşı idi, elə hamısı bir şeydi. Onun da içinde hem qarçitsa var idi, xardal, hem sirke var idi, özde esensinden. Hem de ki günəbaxan yağı var idi. Onda da xeyri yox idi, indi de xeyri yoxdur. İndi hiç xeyri yoxdur çünkü yağlar tamamıyla tərkibini değişip bir müddet kalandan sonra siz onu götürün divara çekin yağı kismen. Bir haftadan sonra yaxınlaşın görün o divarın vəziyyəti ne haldadır. Görün indi bizim mədələrimiz ne haldadır. Yani ki baxın, indi keçdik göyərtiyə, hər şey elədik, kökü də çəkdik, qoyduq üstünə, indi keçdik göyərtiyə. Göyərtini də saplaqların qırırıq və nazı eləyirik. Aşağıda görürsünüz, elə bir ünvan var, video ünvanı. Orada, indi axı qış gəlir, soyuqdu havalar, göyərtilərin dəstələri get-gedə lap balacalaşacaq, hələ belə orta babdır. O videoda mən göstərim necə eləmək olar ki, sizin evinizdə həmişə göyərti olsun, bir dəfə alasız, bir həftə göyərtiniz olsun, 2 həftə göyərtiniz olsun, hətta 3 həftə də göyərtiniz ola bilər. O videoya baxın və yarı zarafat, yarı necə deyirlər, doğru görün orada nələr danışmışam. Neyse, qalan göyərtini də doğradım, qoydum. O da elə bil ki bəzək üçün olacaq. İndi bir boş qab çevirirəm ağzına və buradakı salatımı döndərirəm o boş qabın içinə. Biraz keçəndən sonra o özü düşəcək. Gördüyünüz düşdü. Salat burada çox deyil. Hardasa bir 3 porsiya olar. 3 ya 4 porsiya olar. İndi bunun qırağına göyərtisini düzürəm. Bak gördünüz. Deməli hər layı qoyanda duz səpmədim. Harada duzlu xiyar vardı orada duz səpirsiniz. Duzlu xiyar olmayan yerə duz səpirsiniz bir balaca. Ama hər laya istiyot istəyirsinizsə səpə bilərsiniz. Deyəcəksiniz, aa dedim mayonez yox yox mayonez götürdüm. Bəli mayonez götürdüm. Baxın üstündən belə balaca balaca belə bəzək qoyuram. Həm də mayonez istəyən mayonezlə yesin əlbəttə ki. Bir var ki onun içinə mən indi mayonezlə eləsəydim. Bu neçə qramlıqdır valla. Onun hamısını sıxacaqdım. Belə isə belə nöqtələr qoydum. Orada lap hamısını bir yerə yığsın. Bir xörək qaşığı. Bir xörək qaşığı yarım olar. Mayonez var, o da dolu dolu yox. Baxın belə. İndi sizin için tamına bakacağım. Bir şekilin çekeyim. Çünkü şekilin çekmirəm. Sonra videoya koyanda kalırım belə. Ay artık kesmişim, pozmuşam şekili. Ona göre bir iki dənə şekil çekirəm. Ve boş qabımı, vilka bıçağımı gətirib tamına baxıram. Görək,
Danıştım, danıştım. Değer de bu kadar danışmama. Lezzeti var ya yok. Belki hiç lezzetli değil. İnandırırım size. Tam olmasa diyeceğim ki tamı yoktu. Bir köpüğüydü. Bir neçe video çekmişim. İnternete koymamışım. Neden? Çünkü hoşum gelmeyip. Bakın. Kestim. Şimdi tamına bakacağım. Yayıram bir damcı üstüne. Görürsün hiç üstüne de yayılmır bırakacağım. Çünkü o kadar azdı. Çok lezzetliydi. Doğrudan da lezzetliydi ha. Ben bunu ile ayak üstü hamsını bir dakika yerim. Uf da demerim. Hele bir biraz da götürüp yerim. Yeni hazırlayın. Hayır var. Çalışın uşaklarınızı alıştırın böyle salatlara. Doğranmıştan çekilmişi daha yakışıdı. Bakın mayonez istemeyen onu götürür koyur kırağa. Bunu da böyle kesir köşeye koyur boş kabına ve yiyir. Ne kök gelmir ne mədəsini xarab eləmir. Bakın böyle. Düş olsun. Ne deyim? Siz de hazırlayın. Hələlik sizinlə xudahafizləşirəm. Sağlıqla qalın. Özünüzdən müğayət olun. Ha, limon sıxmaq istəyirsiniz? Buyurun, limon da sıxa bilərsiniz. Videoları paylaşın və sabah yenə görüşərik. Sağlıqla qalın. Xudahafiz.